falan ve bütün o verdiğiniz sualların cevabını yazılı şekilde vermemek için bence en yaxşısı belə video çekip cevablandırmaqdır. Ben de çalışacağım maksimum yani hamısını cevablandırım. Neçə ildir Toronto'dayım. 2019-cu ilin iyun ayında getdim Toronto'ya, ama niye gitmiştim o da yadımda değil. Yaddaşım çok pisdi. Yəqin ki gələn il. Yani 2021-ci ildə mən Bakıya gəlməliyəm. LGBT münasibətim normaldir, yani heç bir problem yoxdur. Sadəcə çox təəssüf ki, LGBT cəmiyyətində Azərbaycanda bəzi LGBT nümayəndələri öz haqlarını tələb etməkdən başqa şeylər də tələb edirlər. Nəzərə alsaq ki, bax belə mesajlar çoxdur, daha doğrusu sual bölməsinə gələn belə respektlər. Ona görə də hamıya bir dəfəlik çox sağ olun, minnətdarım. Əlbəttə ki, mən Azərbaycana gələcəm 2021-ci ildə gələn il və gələn kimi ilk gündən gələcəm özümə axıranı axtarmağa. Qabil Məmmədov, səhv eləmirəmsə, kontuziya alıb və ona görə də yəni bugün gördüyümüz o videolar onun nəticəsidir. Ümumiyyətlə, onun haqqında nəsə çəkmək çox mənasız bir şeydir, amma yaxşı videolar istifadə eləmək olar. Yəni, Qabil Məmmədov haqqında bir tənqid videosu çəkmək çox ağılsız bir hərəkətdir, onun heç bir mənası yoxdur. Yəni, özü üçün danışır, indi kim baxırsa, kim dəstəkləyirsə, okey. Normal ölkədir, yəni heç bir problem yoxdur, amma hər ölkənin öz mənfiləri var da, mənfi cəhətləri. Amma ideal ölkədə yoxdur da heç yanda. Yəni, normal yox, nə solçular, nə sağçılar məni bezdirmir. Onlar özləri özlərini bezdirirlər, nəsə paylaşırlar, nəsə toksik sözlər yazırlar. Məni heç cür təsir eləmir. Elə bu yaxınlarda böyük qardaşlarla oturub məsləhətləşdik, yəqin ki, dekabrın axırına kimi yeni video gələcək. Bilirəm, bu yanlış fikir, nə qədər acı səslənsə də, çünki mənim də səhvlərim olur və mən də çalışıram o həmin o səhvləri düzəldim. Amma, yəni, həmişə düz danışan yoxdur məncə. Bu çox əla sualdır, çünki elə bu sualla mən çox bezdiriblər, əsas da oğlanlar, elə bil ki, oğlanlar abort edirlər. Bu sualın cavabı odur ki, fikir bildirməmişdən qalaq birinci araşdırmaq lazımdır. Həmin videoda mən deməmişəm ki, abort olmaz və yaxud da ki, olar. Hər kəsin öz işidir. Amma əgər söhbət humanizmdən gedirsə, əsl humanizm prinsiplərində abort yoxdur. Söhbət modern humanizmdən getmir. Mən bilirəm ki, bu mövzuya dair fikir bildirmək bir çoxlarına təsir edir. Yəni, onlara toxunur bu mövzu və dərhal reaksiya bildirirlər ki, yox, biz haqlıyıq. Heç kim heç nə demir, sadəcə modern humanizm adıyla sırmaq lazım deyil bu. Kubada Havana şəhəri. Təşəkkür edirəm, amma Azərbaycan YouTube-ünün bossu hal-hazırda Zeus-dur. Yəni, bunu statistika belə göstərir. Əslində, Azərbaycanda da eləmək olar. Məncə, heç bir problem yoxdur. Sadəcə, düzgün sözlərdən istifadə etməlisən. Yəni, düzgün fikir bildirməlisən. Yoxsa çıxıb kimisə təhqir eləmək bu fikir deyil. Ona görə deyir ki, köçmüşəm xaricə və burada rahat fikir bildirirəm. Əslində elə deyil. Birincisi, mən Azərbaycana qayıdacağım. İkincisi də ki, mən Azərbaycanda olanda hər şeyə fikir bildirmişəm. Yəqin ki, sual belə olmalıydı da. Müharibədən sonra mənim fikirlərim, yəni mənim münasibətim hakimiyyətə dəyişib mi, yoxsa yox? Yox. Necə münasibətim var idisə, elə də qalıb. Qətiyyən, yəni nə rus dilində, nə ingilis dilində yazanda cool görünmürsən. Sadəcə, mən sual funksiyasını istifadə edəndə, mən də Instagram ingilisindədir deyə başlıq belədir, elə də yazılıb. Yox, mən fərqli deyiləm, sadəcə mən çalışıram, heç nəyin radikalı olmayım. Bəlkə də bu fərqlilik yaradır, amma bu adi bir şeydir. Biz yaxşı, ağıllı bir cəmiyyət istəyiriksə, biz bu deqradasiya prosesi, yəni ölkədə olmalıdır, hər ölkə bundan keçir və ondan da başqa biz qalib olmasaydıq, onda Allah pis olacaqdı ki. Əslində, mən heç bir ölkəni dənişməmişəm və əgər Kanadaya və başqa ölkələrə gedirəmsə, sadəcə müvəqqətidir. Mən Azərbaycan vətəndaşıyam və hələ də Azərbaycana qayıdacam. Bunu hələ hazır deyiləm. Baxmayaraq ki, təhsilini almışam, amma yəni, heç də hazır deyiləm buna. Çünki texniki tərəfdən çox əla bir şey ola bilər, amma içi boşda ola bilər. Yəqin söhbət həmin o novorçulardan gedir. Mən də sülh istəyirəm. Hamı sülh istəyir. Amma xaos yaratmağa çalışmıram və yaxud da ki,
Rədd olsun diktator halı ilə sülh istəmirəm. Heç axırda kəman bezdi. Başa düşdü ki, artıq əski heç nə demək lazım deyil. Çünki özü də risk eləmək istəmir də. Çünki bilir ki, ikinci hissəsi çıxa bilər. Nəzərə alsaq ki, biz hamımız limitli yaşayırıq və vəziyyətimdən, günümdən asılı olmayaraq, bu həyatdan getməmişdən qabaq mən bildiyimi başqası ilə bölüşməliyəm, ona kömək eləməliyəm. Bax, budur mənim motivasiyam. İndiki bizim cəmiyyəti nəzərə alsaq, məncə yox. Yox, qətiyyən sevinməmişdim, əksinə. Və biz biraz araşdırdıq bu məsələni. Deməli, yəqin ki, prezident administrasiyasından baxıblar, şəxsən özü baxmayıb, ümid edirəm. Oh, bu sualdan dəhşət çoxdur və ciddi, mən ateistə də hörmət edirəm, hər dinə də hörmət edirəm və heç biri bir-birini yəni, nədəsə qınamamalıdır. Sözün açığı tam başa düşmədim, Nərmin Şahmarzadəni hara çəkə bilmirəm, amma mən intellektual deyiləm ki, o da məndən intellektual olsun. Razılaşa bilərəm, əgər buna bir argument gətirsəz. Azərbaycanda hal-hazırda dəqiq müxalifət yetişir və o, YouTube-da bəzi blogerlər hansılar ki, hakimiyyət haqqında danışırlar, onlar müxalifət deyil. O, bütün fikirlər, bütün araşdırmalar və s. hər şey mənə məxsusdur, yəni tekstlər 100% mənim fikirlərimdir. Sadəcə redaktor lazım olur, mənim Azərbaycan dilimi nəzərə alsaq, bax, bu adam bunu eləyir. Əslində, ölkəmizdə çox gözəl yumor var, sadəcə bastırıblar və onu diriltmək lazımdır. Çox güman ki, yəni sonuncu video ilə bağlıdır. Yəni, niyə görə indi və mən oradan da heç kim heç nə yazmayıb, e-mail heç nə gəlməyib. Yəqin ki, bu nəzərə aldıq söhbətidir. Yox, mən lümpen olmadım, amma mən bir şey fikir vermişəm. Lümpenlər xoşlayırlar hər kəsi lümpen adlandırmağa. Bəli. Mütləq və mütləq çox bomba sualdır. Mən bunu əslində çoxdan planlaşdırıram. Sadəcə bunun üçün çoxlu vəsait lazımdır. Çünki Türkiyə getmək lazımdır, bu mütləqdir. Bir də ki, bax bu. Belə başa düşdüm ki, bu sual verən Azərbaycan dilini bilmir. Ona görə də, если смотреть через розовые очки, то любая. Главное, без крови и насилия. Qətiyyən mümkün deyil. Yəni, ən azı bir 20-30 il bu mümkün deyil. Yəni, məntiqi fikirləşsək bu mümkün deyil. Buna çoxlu səbəblər var ki, bu iki xalq sülh içində yaşaya bilməz. Arxamda aparat var, onu qoşuram, səsim dəyişir. Onlar hər yerdə var. Onlar hər yerdədir. İtalyan mafiyası da var. Hələ Meksikan kartellərdən demirəm. Meksikan kartelləri ümumiyyətlə dəhşətdir. Meksikaya getsəz, bizim balaca pseudo-warlara şükür eləyəcəksiniz. Allah bilmirəm bu işlərin axı necə olacaq. Özü də bu sualı verən Zarafat Zarafata layihəsinin bütün şiş zarafatlarını yazan adamdır. Siz də tanış olun. Var burada da elələri. Sadəcə hansı tiplərdir desəm, sonra məni diskriminasiya adı ilə qeyri-tolerant olduğum üçün qınayacaqlar. Bu da buranın demokratiyasıdır. Yəqin bekar olub, o da girib mənim storymə baxıb. Ümid edirəm ki, arada Cavid ağa gedəcək, mən yox. Bu çox karanlı sualdır. Məncə, heç nə inanmaq lazım deyil, heç nəyə. Yəni, filan kəs deyirsə düz deyir, yəni belə söhbətdir olmamaq. Araşdırın, baxın, hər şey şübhə altına qoyun. YouTube mənim komersiya deyil, komersiya olsaydı bütün təklif olunan reklamları qəbul edərdim və bütün videolarımda biz ondan Bakuşdan azaddan görəcəkdiniz, o da ki, yoxdur, ona görə maraq üçün. Planımda var, amma Polşa yox, yəqin ki, Almanya gələn il, amma bilmirəm dəqiq nə baxdı. Əlbəttə ki, elə bir video olacaq, o videoda özümü partlayacağım. Olacaq xüsusi video. Mən bilmirəm, niyə gedib elə orqanlara deyil, amma yenə də çox sağ ol. Burada free yəqin sərbəst danışmaq nəzərdə tutulur da, praktika lazımdır. Nə qədər qrammatikanı öyrənsəz də, çox da mənası yoxdur, danışmaq lazımdır. 10 sözü bilirsinizsə, həmin o 10 sözü istifadə edin. Ondan sonra məncə prezident də mənim storymə baxmayacaq. Birbaşa yazacaq ki, salam necəsən? Birinci tip insanlar elədir ki, başa düşürsən ki, budur. Baxırsan və görürsən ki, budur.
İkinci tip insanları başa düşmək olmur. Onlar gündə fikirlərini dəyişirlər. Gəx buna qarşıdırlar, gəx ona qarşıdırlar. Yəni, anada onlardan etiraz maşınıdır. Təəssüf ki, bu fiziki mümkün deyil. Yəni, mən ümumiyyətlə, heç vaxt publik həyata adaptasiya olmağı bacarmaram. Ki, hər kəsə cavab verməyə, bu mümkün deyil. Yəni, vaxt və s. İkisini də bəyənirəm və bir sözlə deyim ki, Azərbaycan rəpi çox gözəldir. Yəni, bizdə rap ümumiyyətlə çox inkişaf edib, yəni həqiqətən ləzzət edir. Amma indiki rap, yəni müqayisə eləsək o vaxtdan o deyil. Mən heç kimə nəyəsə sübut eləməyə çalışıram. Necə ki, müharibə vaxtı həmin o bəzi sülh istəyənlər nəyəsə sübut eləməyə çalışırdılar. Və burada bir şeyə başa düşmək lazımdır. Erməni xalqının bir ideyası var. Çoxdanlandır, bunu da hər kəs bilir. Velika Armeniya. Böyük Ermənistan, bilmirəm necə tərcümə olunur. Və onlar bu ideya ilə çoxdandan da yaşayırlar. Və belə fikir bildirəndə, yəni gələk siz fikirləşəsiniz ki, yəni bu insanlar harada məskunlaşırlarsa, orada başlayırlar bir kommuna yaratmağa. Kommuna deyəndə ki, başlayırlar pul toplamağa, nə bilim, yəni istəyirlər reallaşdırsınlar bu böyük Ermənistan deyilən bir şeyi. Və heç kimlə də yola getmirlər. Ümumiyyətlə, baxsaq tarixdə baxırız, bu millət heç kimlə yola getmir. O ki, qaldı Azərbaycanlara, bizə onlar ki, bizə nə eləyiblər? Yəni, bizlə ümumiyyətlə, türklərlə, bizlərlə onların yola getməyi bəlkə bir 100 ildən sonra baş verir. Amma çətin. Bir də belə yazan tip insanlar var. Yaxşı başlamışdın, sonra nəmrizi birini çıxartdın. Niyə yaxşı başlamışdın? Çünki ora kimi mənim fikirlərim sənin fikirləri ilə üst-üstə düşürdü. Yəni, sən istədiyini eşidirdin. LGBT-ni nəyə görə tənqid eləmək lazımdır ki? Həmən insanlar mənə yaxınlaşıb demir ki, bax, belə yaşamaq lazımdır və yaxud sən də belə olmalısan. Amma həmən o kakaşlar öz zakonlarını sırmağa çalışırlar. Yəni, münasibətim necədir, pis və yaxşı? Əgər onlar var ya yoxdur sualıdırsa, əlbəttə ki, var. Var. Mən düşünmürəm ki, belə bir kontent maraqlı olar, yəni hamıya. Amma bu yuxarıda indi sual-soru hə, yox, eləyərəm. Beləcə, maraqlıdır, yoxsa yox. Bunun cavabı çox uzundur, amma mən fikir verirəm ki, Azərbaycanda bir çoxları mentalitet sözünü bu qadına şiddətli, panyatiyalardı və s. ona bağlıdırlar, amma halbuki mentalitet tam başqa bir şeydir. Əslində, məsələ ictimai televiziyada deyil. Nə qədər müasir eləsələr də, nə qədər reformalar orada olsa da, bu propaganda maşını. Sabah seçkilər gələndə sizə hər gün deyəcəklər ki, gedin səs verin, gedin səs verin. Normal baxanda deyəndə ki, mən heç bir pride-a çıxmıram, heç bir propaganda aparmıram, LGBT-nin propagandasını aparmıram və yaxud ki, o radikal LGBT propagandasını dəstəklənmirəm. Amma uşağım olsa, əlbəttə ki, öldürən deyiləm.